Paşinyanın Qarabağ ermənilərinə mesaj Ermənistanın baş naziri Nikol Paşinyan axırıncı Brüssel görüşündən sonraki çıxışlarında Azərbaycan ve Türkiye ile münasibetleri normalaşdırmaq barəsində haberi Ermənistanı illərdir qısılıb qalmış blokadadan çıxarmaq istədiyinə dair fikirlər səsləndirməkdədir. Paşinyan bununla da Qafqaz regionunda başlıqdan eləcə də Azərbaycanın iştirak etdiyi büyük milli layihələrdən kənarda qalmaq istəmir. Əksinə Türkiye ve Azərbaycan kimi geniş bir bazara çıkmak istəyir. Lakin burada baş naziri yeganə əngəl Qarabağ erməniləridir ki, onların mövcudluğu Paşinyanın sərbəst hərəkət etməsinə mane olur. Paşinyan səhər bəlkə də boğazındakı bu zəhərdən xilas olmağa çalışır. Çünki 30 ili yaxındır. Özləri Ermənistanın qanunu sovurmaqdan başqa heç nə etməyib. Son vaxtlar İrəvandan Qarabağa gediş-gəlişin azalması Xankəndi ermənilərinin sosial problemlərinin Paşinyan hökumətinin laqeyd qalması bir çox hallarda onlar mədəni şəkildə sülh məramları Azərbaycanın yönləndirməsi də bunu sübut edir ki, rəsmi İrəvan Qarabağdan çoxdan əlini üzüb. Bununla da Paşinyan açıq şəkildə demək istəyir ki, Azərbaycanı üzünüz bir tapan Bakı ve İrəvan arasında qara tikan kolu olmağa çalışmayıb.